Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əmək pensiyaları indeksləşdiriləcək. Konkret Az xəbər verir ki, Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncama əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırılıb ki, 2024-cü il yanvarın 1-nə 2023-cü il üzrə Dövlət Statistika Komitəsinin müəyyən etdiyi orta aylık nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 2024-cü il yanvarın 1-nə dək təyin edilmiş əmək pensiyalarının sığorta hissəsinin qulluq stajına görə əmək pensiyasına əlavələr təyin edilmiş əmək pensiyacılarına münasibətdə həmin əlavələrlə birlikdə müəyyən edilmiş məbləğinin və 2023-cü il yanvarın 1-dən əmək pensiyalarının tərkibinə daxil edilən maddi yardımların istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq sığortalananların fərdi şəxsi hesabının sığorta hissəsində 2024-cü il yanvarın 1-nədək qeydə alınmış pensiya kapitalı məbləğlərinin indeksləşdirilməsini həyata keçirsin. Nazirlər Kabinetinə bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb.